2015-ci il dekabrın 4-də Günəşli yatağındakı 10 saylı dərin dəniz özülündə baş vermiş qəza zamanı itkin düşmüş 2 nəfərin meydi dənizdən tapılıb. SOCAR-ın İctimaiyyətlə Əlaqələr və Tədbirlərin Təşkili İdarəsinin rəis müavini İbrahim Əhmədov bildirib ki, Xəzər dənizində boru kəmərlərini monitoring həyata keçirilən zaman 190 metr dərinlikdə kəmərin alt hissəsində 2 insan meydi aşkarlanıb. Meydlərin üstündə mərhumların şəxsiyyət vəsiqələri, habelə ailələrinin rəyləri də onların kimliyini təsdiqləyib. Tapılan meydlər 66 yaşlı Əbdüləzizi və 47 yaşlı Əyyub Əliyevə məxsusdur. Boru kəmərinin inspeksiya işləri tam dayandırılıb, meyitlər bir neçə gün ərzində 190 metr dərinlikdə müvafiq avadanlıqlarla çıxarılaraq su nəqliyyatında Baş Polis İdarəsinə təhvil verilib. Qeyd edək ki, 2015-ci il dekabrın 4-də baş vermiş təbii fəlakət nəticəsində Günəşli yatağındakı 10 və Neftdaşlarındakı 501 saylı dəniz özüllərində olanlardan 16 nəfər həlak olub, 17 nəfərin isə hazırda itkin hesab edilir.